Ölkəmizdə yol infrastrukturunun yenilənməsi istiqamətində kənd yollarının yenidən qurulması davam etdirilir. Aparılan tədbirlər çərçivəsində Goranboy rayonunda 8 kəndi birləşdirən Xanqərvənd, Əlirzalı, Safıkür, Tapqaraqoyunlu yolunun salınmasına başlanılıb. Yolun ümumi uzunluğu 38 kilometr təşkil edir. Yol 4-cü dərəcəlidir. Hazırda yol yatağının inşası aparılır. Layihə uyğun olaraq yolun torpaq yatağının bərpası üçün yararsız qrunt müxtəlif dərinliklərdə qazılaraq çıxarılır, əvəzinə çınqıl quruntu tökülərək küpləşdirilir. Yolun reliefdən aşağı olan hissələrində torpaq yatağının qaldırılması üçün yararlı qrunt tökülərək yayılır. Yolun genişləndirilməsi işləri aparılır. Bundan başqa torpaq yatağı hazır olan hissələrdə isə yeni yol əsası inşa edilir. Yol əsasının alt layın tikintisi optimal qırmadaş, üst layın tikintisi isə qum çınqıl qarışıqlığı ilə aparılır. Yolun salınmasına aprel ayından başlanılıb. İşləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 54 saylı yol istismar idarəsi həyata keçirir. İlkin mərhələdə 50-yə yaxın işçi qüvvəsi cəlb olunub ki, bu sayın gələcəkdə artırılması nəzərdə tutulur. Məlumat üçün bildirək ki, Xanqərvənd, Əlirzalı, Safıkürt, Tapqaraqoyunlu yolu Sovetlər dönəmində salınıb və yararsız vəziyyətdə olub. Yenidən hazırlanan yolun istifadə verilməsi kəndlərə gediş-gəlişi də asanlaşdıracaq. İşlərin nəzərdə tutulan müddətdə başa çatdırılması planlaşdırılır. İlham Məmmədov, Nazır Quliyev, Səs TV, Goranboy.